Lakin Allah'ın dostu kimdir? Allah'ın dostu. Ne bak insan Allah'a övliye olur. Var Allah'ın dostu, bir de var insan Allah'ı özüne dosttur. İkisi de var da insan Allah'a özüne dosttur. Veyahut da Allah Teala o insanı özüne övliye dost götürür. Məsəl üçün Allah təala buyurur ki: "Allahu waliyyul ladina amanu." Allah iman gətirənlərin dostudur. Başqa yerdə buyurur ki: "Innamawaliyyukumullahu və rasuluhu vəllazina amanu." Sizin dostunuz yalnız Allah və onun Rəsulu və iman gətirənlərdir. Deməli Allah təalanın dostları var ki, Allahın dinini öyrənirlər, əməl edirlər, yerinə yetirirlər. Allahın əmrlərini yerinə yetirirlər və qadağanlardan çəkinirlər. Və Allah da, da onları dost tutur, yəni onları sevir, onlara yardım edir, onları doğruya yönəldir və onları mühafizə edir, qoruyur, müvəffəq edir. Lakin övliyə kimdir? Allahla buyurur Yunus surəsində: "Ələ inna awliya Allahi la xavfun alayhim və la hum yahsanun." Bilin ki, Allahın övliyələri dostları, onlara nə qorxu yoxdur, nə də onlar kədərlənməzlər. Yəni ölümdən sonra olan şeylərdən qorxmazlar. Ölümdən sonra ölüm anıdır. Ondan sonra qəbr, bərzax aləmidir. Qəbr fitnəsi, qəbr əzabı və qiyamətin dəhşətləridir. Qorxu yoxdur və həmişə kədərlənməzlər, yəni qoyub getdikləri şeylərə görə. Allazina əmənū və kən yəttəqūn. Lakin Allahın övlüyələri kimdir? Allah Tala növbəti ayədə buyurur ki, Yunus surəsi 60-cı ayə: "O kəsler ki, iman gətirərlər və təqvalı olarlar. Mövlıya kimdir? İman gətirib, təqvalı, yəni əmrləri yerinə yetirib, qadağanlardan çəkinən. Və İbn Teymə ürür ki, "Mən kəna müminən taqiyan kəna lillahi waliyan." Kim mömin və təqvalı olarsa, Allahın dostu olar, övlüyə olar. Mən Allahın dostluğu da Allah təala kimi özünə dost götürübsə ona yardım edir, onu dəstəkləyir və onu doğruya yönəldir onu müvəffəq edir xeyr əməllərə pis əməllərdən, günahlardan onu Allahla qoruyur. Deməli vilayət, dostluq, övlüyalıq iki cürdür. Allah tərəfindən insana olan və insan tərəfindən Allaha olan dostluq. Allahu waliyyul lazina amanu, Allahla iman gətirənlərin dostudur.